xoş gördük. Necəsiz? Çox sağ ol canım. Yaxşı olasınız. Şükür. Burada necə olmalı? Hər zaman yaxşı olasınız. Rəqs mənim ruhumun qidasıdır. Yəni mən rəqs edərkən hər şey unuduram. Daha mən heç ətrafa da baxmıram. Yəni rəqs mən öz dünyamdır. Yəni bəli, özüm haqqım belə düşünürəm. Ən çox da hint rəqsləridir. Azərbaycan belə hint mahnısı işləyən kimi gedirəm dağlara elə. O qədər romantik insanam. Mən sadəcə onu canlandıram özümdə. Hə, amma belə çıqıdı-çıqıdı olan kimi də düşürəm ortağa. Həmişə deyir ki, bəst oynadım. Bəst oynadım. Biraz ağır oldu. İki uşaq anası deyirəm, valla onu mən çoxu da deyirək ki, iki uşaq anasısan. Zətən özüm də tez getmişəm mən. Yəni ailə qurmuşam. 17 yaşımda. 17 yaşında. Yəni mən özüm 18. də uşaq olmuşam. Sonra oldu. Mənim natiq böyüdü, mənə atası deyirəm. Bu da son zamanlar çox son dilinə düşüb artıq, çox videolarımız. Dilini qısa təzə gedirdi, yadıma gəlir. Hə, öz aparıb gətirirdi. Daha universitetdə inanmardılar ki, mən ailəliyəm. Yoldaşıyam. Şofer kimi bilirdilər. Şofer kimi bilirdilər. Bəzən ona da patxod eləmişdilər mənə. Deyirdilər ki, şoferlə bizi tanışır. Deyirdim, valla o mənim şoferim deyil. O mənim yəni, həyat yoldaşımdır. Axırı albomlara aparıb çox inandılar ki, biz evliyik. Çox şəkillərini. Biz çünki insanları da qıra bilmirsən. Oğlanlar idi, cavan idi. Məndə nə yaşım var ki, arıqmarıq qız forstu. O deyir, sən nə sevirəm? Ay, valla məni sevmək olmaz, mən ailəliyəm. Belə-belə, yəni məni də, siz necə, qadağa qoymayıb heç vaxt, belə deməyəcəm. Həmişə başa düşüb, sağ olsun, bir böyük kimi. Bizim 8 yaş fərqimiz var. Heç bir qohumluq əlaqəniz yox? Yox, yox. Qohum deyil. Necə tanış olmuşsunuz? Mən universitetdə oxuyurdum. Mənə görə gəlməyibdi, düzdür. Dostu ilə gəlmişdər, xarici dilə universitetinə. O vaxtı, bilmirəm də, hansıqızın dalıcı nə üçün. Məni görüb, oradan yəni belə bəyənmişdi. Sonra nömrə göndərmişdi, yəni göstərmişdi qızlar mənə. Ki, o oğlandı belə elə. Biz sonra-sonra danışdıq. O vaxtı, mən belə kompüterim vardı, televizor kimiydi o vaxtı. Bir-birimizə şəkillər yollayırdıq. Çünki mənim anam həmişə belə... O zaman WhatsApp zadı yox idi də, belə proqramlar zadı yox idi, heç bir şey, ancaq telefon idi. Bir də elektronu poçta da, maillər, elə göndərirdi mənə şəkildə. MMS, ayırsa, MMS. Mən də həmişə belə bədənli sportivin olanları bəyənirdim də, özlərimdə fikirləşim ki, elə insanı da, yəni elə gedəcəm. O da qismətimdən gəldi, elə çıxdı. Bunu xan tanınmış ailənin övladıdır bu. Mən tanıyanda o bilmirdim, tanınmış ailənin övladıdır. Bir neçə aydan sonra bildim, dedim, mən fərq eləməz də, mən sənin özünə görə istəyirəm. Sənin ailəvi mən, yəni ki, fərq etməz. Mən ona görə demədim ki, düşünürdüm ki, birdən mənə özümə görə istəməz də, kimsə qızıyam, nəsə maraq olar, nəsə bir, nəsə də bir insanam, fikrimə gəlirdi. Mən birinci demədim, bir ay keçdi, mən onu deyəndə də oynanmırdı ki, mən doğrudan deyirəm. Həm də evlərində də elə baldızım, yəni maması. Sevirmişlər mama gili, ifasını, özlərini. Belə, yəni qismət oldu ki, bizim də tələsirdi, onun 25 yaşı var idi, bax. Kimsə gələk elçidə, ailə quraq. Mən mamam o qədər stroqinansız, biz hərə olmuşdu. Qoymadı, biz ilk dəfə toya dəvət elədi ki, yazıq, mənlə gedə, həmən toyda istəyirəm ikimiz olaq, ona da icazə vermədilər. Nişanlı vaxtı? Hə, nişanlı də hərə olmuşdu, hə, elə. Mama, mən nə bilim, sabah birdən nəsə alınmadı, sən kasetə düşəsən. Mama məndə qorxub da, yəni, deyirdi ki, mən o qədər belə... İlkəmdə övlad. Həmişə deyirdi ki, hə, ağılsan, amma girsən də, yəni, bilmirsən də, neynirsən, hansı addım atasan, sən məni qoruyub həmişə çox vaxt. Bacım düzdür, o baxımdan çox ağıllıdır, özü bilir nədir, mən bilmirəm. Mən hamıya inanıram, özüm kimi bilirəm, mən başıma da vaxt rahatdır. Hə, ona görə həmişə deyir ki, qız kəkil çıxartdı, verərə geçsin. Çox gedərəm. Belə yəni bizdə tez, amma peşman deyiləm. O vaxt deyirdim ki, mən ni tezizdə belə. Bizdə özüm boyda bizim var. Bunlar tamam deyirsiniz də, məsələn, üçün bəzi vaxtlarda tanınmışın ailəsindən qız almaq çox adam duymur oğluna. Çox adam deyir ki, məsəl üçün, adları bəlkə də pisliyə doğru yozulur. Yəni sizdə yəqin ki, belə bir şey olmadı. Bizdə belə söz oldu ki, nə yalan deyim, hardasa imkan daxilində ayaqlaşa bilmərik deyə belə şey oldu, nəsə bir fikir ayrılığı oldu. Amma o da ailələr birbirlə tanış olundan sonra o gördü ki, o heç də problem deyil. Biri deyir ki, pulu olmasa sevgi olmazdı və yaxud da belə də pul var deyə pul olan yerdə xoşbəxtlik var. Deyərdim, səhv düşünürlər və mən də gördüyünüz kimi kasıb oğlana getmişəm və illərdir bizi saxlayan bir şey var ki, bir-birimizi başa düşmək, mehribançılıq, huzur
deyilən bir şey var. O hər bir şeydən üstündür mənim üçün. Rahatlıq. Yəni insan insan kimi yaşamalıdır. Amma mənim anam doğrudan bizə dəstək olur. Çox uzun illər dəstək olur. Çətin günlərimiz olur. Danmaq olmaz. Çox dəstək olur. Hər ana bəkər. Bizim toyumuz da bir olub. Biz niyə? Çünki anamın fikridir ki, gəl elə edək ki, bizim toyumuz yaxşı, onların toyu belə sönük görsənməsin. Bir yerdə olsun, elə həm onların adı olsun, həm bizim adımız olsun. Həmişə o da istəkdən irəli gəlib, Natifi çox istəyir. Əl tutub bizə sağ olsun, dəstək olub və bu günə kimi də sabah əlbəttə ki, mən dar günüm olsa yenə də kömək olarlar. Çox başqa cür düşünürlər. Mən görürəm direktdə gələn yazılardan, altda kommentlərdən və ümumiyyətlə bizim insanlar niyəsə bilmirəm, niyə belə agresiv yanaşırlar hər kəsə, nəinki mənə, bütün cütlüklərə də, müğənnilərə də, ümumiyyətlə gündəmdə olan hər kəsə. Amma mən bir azərbaycanlı olaraq istəyərdim ki, hamımız hamının gününə, xoş gününə sevinək. Nəinki orada gözəllik içində çirkinliyi axtaraq. Bəzi, belə deyim, özünə hürmət etməyənlər, bəzi ailəsindən heç xəbəri olmayanlar. Mən buradan elə müraciət edirəm. Ailəsini düşünən. Durub bizi orada hallandırır. Kimisə ailəsə söz deməz. Bəli, ya yoldaşımı, ya nə bilim, anamı, atamı. İstər istəməz. Sən mənim ailəmə söyləyirsən, mən sənə 15-ini deyəcəm. Sibelcanla yan-yana öz şəklimi qoymuşdum. Mən onda gördüm ki, biz nə qədər, belə deyək, xalq olaraq, millətə bir-birimizi istəmirik. Bax, onu dəstəkləyirlər, məni yox. Ki, yəni, mən nə gündəyəm ki, özümü ona oxşadıram. Mən birincisi oxşatmıram, mənə deyilənlərdən mən o şəkili paylaşmışdım və o şəkildə biz çox oxşuyuruq. Niyə sizdə mənə qarşı bu qədər agresiya var da? Mən müraciət edin, buradan sual verirəm. Nəyə görə? Mən sizin əlinizdən çörəyinizi almamışam, belə bir çıxmasın, həyat yoldaşınızı almamışam. Heç kimə qarşı bugünə kimi mənim bir yanlışım, bir pisliyim dəyməyib. Ancaq baxıram ki, valla, elə yazırlar, belə bəzən Azərbaycanlı olduğumu deyirəm ki, yəni bu mənim millətimdirmi, mənə belə yazır. Özüm yazıram, kim ki mənə nəsə təhqir deyibsə, özüm axıra kimi gedirəm, görürəm, üzü haradadır, qaçıb gedib və yaxud üzr istəyir. Bunu, olub hələ? Etmirik, bilirsiniz niyə etmirik? Adı polisə yox, özüm hamısı. Axırı genə də üzr istəyəcək, ya deyəcək, mən yazmamışam. Heç kimi axıra kimi getmir, demişəm, danda dururam. Hamısı üstə gəlirsən ki, niyə belələmsən? Bəzən bizim aramızda uşaq edir, uşaq yazıb, mən yazmamışam. Vurmaq bəsləyənlər olub, onu da deyim. Fake profillərdən. Natiqə yazacaqlar, ya nəsə, ya mənim üçün yazacaqlar. Güya ki, bizim istəyirlər aramızı vursunlar da. Elə hallar olur, bəli. Görüblər, ya nəsə olubdur. Valla, mən bu şairlərə də inanmıram. Kim ki mənə nəsə sübut etmək istəsəm, gətirsin faktla. Elə bilirlər ki, biz bu ikinci həyat yoldaşımdır. Yəni, o uşağın bu mənim birinci yoldaşımdır. Terane xanımın şou-biznesdə, bəlkə düşmənlərimi çoxdur, bundan mı irəli gəlir? Valla. Terane xanım çünki çox çılğın, belə cəsarətli görünür. Bəli, heç kəs ona belə deyək də toxuna bilməz və bilmir, cəsarəti çatmır. Çünki mənim anam kişi kimi qadındır, həmişə özündə göstərib efirdə də, sözüylə də, hərəkəti ilə də. Bugün 1000 kişinin içində, yəni mənim anam üçün çoxu-çox söz danışa bilər. Lakin həyatda hər kəs tanıyır, ətraf tanıyır. Yəni, biri deyər, belə oldu, biri deyər. Yəni, bugünə kimi biz yenə deyirəm, mənim anam ikinci, bəli, həyat qurubsa da, bu, belə deyək, pis adlandırmaq olmaz. Yenə də bu insan ailəlidir, bu insanın həyatı var, özünə uyğun və evdar xanımdır. Mənim anam kimi keşkə adi insanlar elə xanımlıq edə bilsin. Evində çörəyin, yeməyin bişirən adamdır. Bugünə kimi bağdadır, qatıq da tuta bilir, pendir də qoya bilir. Yəni, bu cür insan xanım xatındır da. Yəni, qeymini görmüşsünüz, şükür Allah. Mənim anamın heç vaxt, yəni, belə pis çıxmadı. Mən qızım, mən hər şey giyinirəm. Amma o qeymir. Yəni, o, bilirsiniz necə, abır həyə deyilən bir şey var. Onu saxlayıb bugünə kimi. Siz az öncə qeyd elədiniz ki, mamanız ikinci dəfə ailə yadıb. Yəni, bu da normal şeydir. Necə bir ata olub sizə? Çünki siz iki bacı, yəqin ki, çətin olsa da ilk dövrlərdə, yəqin ki, amma daha sonra, ümumiyyətlə, ata kimi necə bir bacım, ata olub? Bacım, belə deyək, balacaydı, çox hələ haradasa ağlı kəsmirdi o qədər mənimki kimi. Düzdür, ilk etaplarda insana çətin gəlir, qəbul etməkdir və yaxud da belə deyək, qıraqdan kimlənsə, necəsə baxmağı. Da, bilsən, sual verirlər, sənin atandımı, deyilmi və yaxud da uşaq olduqda
ailədə, yəni fikirləşirsən necə cavab verim ki, düz çıxsın. Və bu da normal haldır ki, mənim anam həyat yoldaşından birinci alınmayıb, ikinci həyat qurubsam, bu artıq öz seçimidir. Bugün mənim üçün də, yəni bu seçim olaraq qalsa, mən etsəm, bunu heç kəs mən qınaya bilməz. Bu mənim həyatımdır. Mənə xoş olanı mən yaşamalıyam. Və bizim üçün, Musa müəllim deyir, siz necə ata olub? Çox yaxşı. Nə mənada yaxşı? Çünki belə deyək, qayğısı qayğı olub, maşallah, istədiyimizi edibdir. Təbii ki, anam da nə cür istəyibsə, o bizə qarşı o cür olub. Yəni, necə deyim, nə istəmişik alıb gətirib, bizi qoruyub həmişə. Yəni, belə deyək, bacardığından da yaxşı olub. Misal üçün, bizi daha çox sevir deyəcəm, çim sevgimi. Mən həmişə onu deyirəm. Yəni, sevgimdə belə deyək, bəlkə də artıq yaşlanıbmı deyim, necədir? Biraz hövsələsizləşirək insan yaşlandıqca. Ancaq bizə qarşı, bax, indi də mən gedim uşaqlarımdan ötürü özünü öldürər, yəni özümüzdən ötürü, natiqi çox istəyir, sırazı nərdə oynayarlar, bir şey bir yerdə görərlər. Yəni, pis insan deyil. Sadəcə onun da aqresiyaları var, əsəbidir, tez özündən çıxan bir insandır. Qəlbinizi qırdığı gün heç vaxt belə bir şey olmuyor ki, bəlkə uşaq? Bəzən olub, qəlbimi qırmaq olub. Niyə? Mən bilsiniz, həmişə səmimi danışan insanam, həmişə səmimiyyəti sevirəm və bəzi nüanslar var ki, onu heç vaxt açıqlamıram. Bu da həmişə mən hər yerdə vurğuluyuram. Anama hörmətimdən irəli gələn bir şeydir. Əgər məsləhət bilsəydi, özü danışıb, özü açıqlayardı hər bir şey hər yerdə. Mən ona görə qapalı saxlayıram bu tərəfini. Belə deyək, qırdıq odur ki, anamı qırılarsa, mən də qırılaram. Belə olub hallar, yəni o cür tərəfdən olub ki, yəni bəzən görmüşəm, dalaşarlarsa, yəni nəsə bilirsiniz, müəyyən vaxtlar nələrsə olmuşdu. O mənim də ürəyimi qırmışdı, mənə qarşı da pisimə gəlmişdi. Yəni bu cür qırılmışam. Bu cür, qəlb qırğınlıqlarım olubdur, amma zamanla yenə hər bir şey öz yerini tutub, şükür Allaha ki, hamı öz səhvini başa düşüb. O vaxtdan məclisə qoymurdu məni ki, çayva kimsə nəsə atar. Belə şeylər fikirləşirdi. Deyirdim, mama, sən kino çəkirsən, hamı gedir də. Orada bir qız mən deyiləm, axı. Yox, sənə eləyərlər, mən qorxam. Belə bir şey var idi ki, mən həmişə qoruyurdu. Bu qənnə olmağını istəmirdi, hə, sizin deyəsən? Mənim yox. Məni də istəmədi, bacımı da istəmədi. Ancaq bu günkü gün üçün sevgimi hazırlayırlar, baxıram. Həm də sevgim bacımda, balaca bacım, bülbülü oxuyur hal-hazırda. Fikirlər var, konservatoriyadır, ümumiyyətlə, irəli getsin. Həm fortepiano da geçək. Övladı yəqin ki, bəlkə istedadmı gördü, yoxsa necə? Onun üçün illər dəyişir, istedad söhbətdir. Məsələn, illər ola bilsin, zaman dəyişir, fikirlərini dəyişə bilər ona görə. Həm sevim kiçikdir, yəni həmçə düşünür ki, mənim yaşlı vaxtıma düşdü, heç olmasa öz ayağı üstə dursun, birdən onun torunu görə bilmərəm, həmişə belə danışır. Bacım ərköyündür, bizim kimi deyil də, yəni o vaxt biz çox strogi böyümüşük, mama yanından keçədə mən belə eləyirdim, o qədər, yəni mən qorxurdum anamdan, yalan deməmişik, sözdən çıxan onu. Amma bacım bugün ərköyündür, istədiyi kimi üçün, deyir, mən özüm onu elə böyüdürəm. Qısqancılıq var mı? Məndə çoxdur, və yalan deyil. Sizin hamınızda qısqancılıq var elə? İlk övladam deyə, hə, biraz mən paylaşa bilmirəm. Mən, misal üçün, adı deyil, həyətə düşürəm, öz-özümə qıcıq oluram. Nə gedirsəm, mən evdəyəm, təkəm, misal üçün, nəsə də, belə bir ucu paylaşa bilməm ki, gedir kim nəsə danışır. Misal üçün, desə ki, anamı səndən çox istəyirəm və nəsə bilməyə belə sözlər desə, götürə bilmirəm. Özümə, amma o yox, o hər şey başa düşür, mən yox. Anam da mənə ən çox istəməlidir. Sizə bəs kimsə yazırmı, məsəl üçün? Çoxdur. Gözəl xanımsız. Çoxdur, həddindən. Natiq bə neynir bu durumda? Blok. Sadəcə. Mən o vaxtı biraz çox istənirdim. Bəzən o kommentlər var, yazırlar. Mən ona başa salıram yavaş-yavaş ki, kişi xeylağıdır, nə qədər də olmasa. Deyirəm ki, çalış, boş ver. Bugün də... Boş vermək olmur axı. Yox, elə dövrdə yaşarıq. Təngidə pis baxmam, təngiddir. Amma o təhqiri, sən kimsən ki, mənə təhqir edirsən və yaxud ailəmi təhqir edirsən. Sən git ailəvi bir bax gör, sən ailənin yerindədir, sən gəl kimsə ailəsinə münasibət bildirsən. Sən yalvarıram, gəl bizim sən şəklimizə bax, hansısa videomuza bax, baxma da. Baxırsansa, əgər xoşa gəlməmsə, yaz ki, siz burada nəyəsə düzgün eləmədiniz, heç nəsə, saxtasıza, eb yox, saxta deyəsizə. Amma o təhqirə qalandı. Yəni ki, onu boş verəm. Pis yazılara. Təbii ki, qız uşağı anlayata bilirsiniz. Daha çox can yanımcıl olur. Balacamız da ki, evimizin balacası da dəcəldir də bu adam. Bizi dəl eləyir bir də görsən. Elə qışqırırım üstünə ki, elim bəsdir. Uşaq
çox emosional, çox giperli, burada başı aktivlik dayanmır. Elə istəyir, nəsə eləsin. Evin içi futbol oynayır. Bütün günü dayanmır, bax. Amma çox ağıllıdır. Çox özünə dəyər verən uşaqdır. İnşallah mən onun gələcəyini görürəm. İndidən mən özünə villa arzuluyur. Qəşək, mama, mən Porsche sürəcəm, Kalimbağa sürəcəm. Deyirəm, inşallah. Yəni, çox özünə dəyər verir, çox küsəyəndir. Onun ağlamağı, bax, məni bura yığıb. Nə deyirik, ağlayır. Videoqraflığa başlayandan biraz məndə söz-söhbət yaratdım çox evdə. Aha. Hə, deyim də, düzün deyirəmsə, onu da deyim də, özüm yaratmışam. Bəzən o deyir, dostumuza bilir, hə, kim mən özüm? Bilsən necə, bayaq dedim, paylaşa bilmirəm. Qız çəkəndə hicslənirdim. Bu da deyir ki, mənim işimdir də, bu mən neyinim ki? Mən onu çəkməliyəm, yox. Gedib məkana çatıb dalaşdığım zamanda olub, qızı gördüyüm zaman. Hə, belə biraz çəkəm... Çox ne çıxdınız olub? Yox, yox, yox. Həyəsizliyəm yoxdur. Elə, yox. Hər şey çərçivəsində. Yox, heç kimə mən heç edəməmişəm. Ancaq ondan çıxmışam acığımı. Hə, daşı bəzən deyirdim ki, ürək, so, işləmə, istəmirəm. Oradan gələn pul mənə lazım deyil. Qıskancam həddindən artıq. Yəni, bəlkə mən həmişə deyirlər ki, sən bu cür gözəl xanımsan da, o sənin qıskansın, o səni belə tutsun, sən də tərsinədir ki, ay gedər, ay neyinə deyirəm, onda deyiləm. Təbii ki, siz Instagram üzrə çalışırsınız hal-hazırda. Yəni, gəliriniz tamamilə Instagramdan qızdır. Gözdə. Niçədir sirdə isə post qiymətlər ümumiyyətlə, siz necə çalışırsınız? Burada fərqlidir. Bilmirəm, fərqlidir. Siz necədir? Standart heç bir şey yoxdur. Hə, o baxır, bir adam deyir ki, misalcan, belə adi bir şəkil paylaş. O bir də onu vurğulayım ki, çoxsundan aşağı edirik biz. Yani, münasibdir, hamın cibinə uyğun, yəni işləyirik. Adam var ki, baxırıq, təbəqə deyəndə. Məsələn, adam var ki, onu biz elə bilə paylaşırıq, pul da almırıq. Eyni şeyi başqa adama imkanı var, deyirik ki, 5-dən 3-dən ver. Həmin adama deyirik ki, bir də yoxdur, ev yoxdur, heç elə-belə də eləyirik. Çox vaxt yəni ki, biz təmənnasız eləyirik. O da özü sağlasın. O ki, qiymətlər də şişirtmirik, yox. Qiymətlər o qədər abardıcı deyil. Neçəyədir? Valla, baxın, əgər rəqəm istəyirsinizsə, belə deyək, 800 var, 600 var, yenə deyirəm, o baxır obyektdən, çəkilişdən, paylaşımdan, eləsi var 200 story qoya bilərəm. Mən də burdan qazancım var. Mənə əgər onu müraciət edibsə... Ucuz reklam bilmərə. Hə, də ucuz reklamlara gedirsən, eləyirsən. Dünənlər mən Talkuçkaya gedib nəsə çəkmişəmsə, o mən... Yəni, ayıb bilirlər. Burada mənim işimdir. Mən baxmıram haradır, nədir, niyədir. Mən pulumu qazanıram.